Rüsumların 50-60% artmasının ehtiyac meyarına, yaşayış minimumuna uyğun gəlib-gəlmədiyi, vətəndaşın bunu ödəməyə gücünün çatıb-çatmayacağı araşdırılmalıdır. Kanal 13 xəbər verir ki, bunu dünən Milli Məclisin keçirilən iclasında dövlət rüsumu haqqında qanuna dəyişikliyin müzakirəsi zamanı millət vəkili Sabir Rüstəmxanlı deyib, deputat bildirib ki, rüsumların bu qədər artması araşdırılmalıdır. Rüsumlarda nə qədər artım var, biz nəyə səs veririk? Cəmaat bunu ödəyə biləcəkmi? Maaşını saxlayıb gedirsən, axşam 60 manat cərimə gəlir. Bir ay ödəməsən, unutsan, 120-130 manat olur. Adı da o olur ki, faiz gəlib. Büdcə millətə verdiyinin neçə faizini cərimə və rüsumlarla geri qaytarır? Bu müəyyən olunmalıdır deyə millət vəkili əlavə edib. Minimum əmək haqqı haqqında görə bu artımlar, bu 50%, 20%, 2 qat artma cəmaatın o maaşına uyğun gəlir, gəlmir. Yəni o maaşla bu cərimələri ödəmək olar olmaz. Mən çıxırsa küçəyə, maşını saxla, səndən xəbərsiz bir keçib gedirsən, gəlib görürsən, axşam sənə kağız gəlib. Yolda falan yerdə saxladığına görə deyək ki, bu qədər 60 manat. Bir ay başın qarşı gedirsən, 60 manat olur 120 manat. Faiz, yəni onun əlavə deyək ki, gəlir o, nə deyir, dəbbə deyirlər, nə deyirlər, dəbbə. Bu şəkildə olmaz, bunun bir ölçüsü bitişi olmalıdır, nəzərə alınmalıdır. Bunu ödəməyə imkanı var, cəmaatın yoxsa yoxdur. Ona görə burada bir sürü artımlar var. Nədir bunlar?